Özümü yeridəram, görün sizə nələr edərəm. Bloqerlərin başını sığal çəkən Əzizovun gələcək planları. Biz hələ ötən həftə bığla saqqal arasında tez-tez yer dəyişdirən Kral Əzizov barəsində qısallanması üçün hər şeydən cəmi bir kəlmə qeyd etməklə geniş yazılı məlumatı yayımladıq. Hər şeydən bir kəlmə ifadəsi ilə geniş yazı ifadəsi sizi çaşdırmasın. Yanlış cümlə deyil. Trolleybus ustalığından sahibkarlığa, oradan da birbaşa cəllabat krallığına yüksələn, oradan təqribən 10 il özünə və şərikçinə xidmət etdikdən sonra cəllabadın taxtından endirilib Bakının Yasamal rayonuna kral taxtına əyləşən Əzizovun sahib olduğu o hər şeydən bir az qeyd etməklə bir neçə ciltli kitab yazmaq olar. Nəyinki geniş material illər əvvəl doğru xəbər az da onun Cəllabad rayonundakı təsərrüfat sahələri, şərab zavodu, üzümçülük və heyvandarlıq təsərrüfatları, eləcə də vətəndaşların öz halalca torpağını zorla əllərindən alıb satdığı barədə məlumat vermişdik. O zamanlar Əsiz Əzizovun rayonudakı idarəçiliyində özünə qulluq prinsiplərini dözə bilməyən və torpaqları zorla əllərindən alınıb başqasına satılan rayon sakinlərinin müraciətlərinin görüntüləri və gileləri də sözü gedən materialda yer almışdı. Ardından isə bu bacarıqlı biznesmen şəriki olduğu deyilən qoruyucu mələəyin yardımı ilə çoxüllüx taxtından endirilib yol aldı Bakının Yasamal rayonuna. Yasamalda çox deyil, cəmi 22 il rəhbər kürsüsündə iyləşən Əzizovun bu 22 ildə təkcə Yasamal ərazisində sahib olduqlarına başqaları bəlkə də 22 ildə min bir əziyyətlə ancaq sahib ola bilərdi. Lakin başqalarının uzun illərlə başa gələn böyük bizneslərə əllərində yüksək səlahiyyət olan Əzizov və biznes ortağı qısa müddətdə sahib oldular. Hələ təkcə Yasamal ərazisində Mehriban şərikilərin sahib olduqları i yaşayış obyektləri və yaşayış binalarının peykdən görüntüsünə baxın. Bəli, ödənm məvzumuzda qeyd etmişdik ki, rayon ərazisində qanunsuz yerlərdə i yaşayış obyektləri olan sahibkarların maddi vəsaiti hesabına Yeni Yasamal 2 ünvanındakı köhnə baxımsız qalan parkı bərpa etdirəd və bu yolla da büdcədən xeyli miqdarda pul əkiştdirdiyi deilən fərasətli ağsaqqal Əzizov Orda da özünə əlavə çörəy yeri qurmağın yolunu tapıb. Həmin parkın içində 2 İŞ obyekti Ödənişli uşaq əyləncəli atraksiyonları, əyləncə maşınları və parkın düz yanında böyük meyvə tərəvəz mağazası. Qeyd edək ki, bütün bunların hamısına da öz yaxınlarının, qardaşların rəhbərliyi edilir. Yeni Yasamal 2 ünvanında parkın içindəki yaşayiş obyektlərinin birinin fəaliyyəti elə ki dayandırılıb. Oradan axşamlar uşaq əyləncə maşınları və digər əyləncə vasitələrinin qaraşı kimi istifadə edilir. Digər bizneslər, meyvə tərəvəz mağazası, Bakı Mall biznes mərkəzi restoranlar, yaşayış binaları, atraksiyonlar və sairə isə olduğu kimi fəaliyyətini davam etdirir. 22 ay sonra növbəti hərəkətlənmə Suraxanı stansiyasında yerləşən Əzizovun ordakı obyekti vəsaitdığı deyilən əraziləri və hələ ki baxımsız qalan ağacların kəsilməsinə göz yumulan köhnə parkda da bir neçə gün əvvəl sosial şəbəkələrdə məlumat paylaşıldı. Yerli media ona dediyinə görə Bakı şəhəri icra hakimiyyətinin başçısı vəzifəsinə tam həsaslan. Əzizov indi onun barəsində bəzi şeylər bilən bloqerlər, jurnalistlər ilə məcburən dostluq edir. Eləcə də rayonun aktiv hüquqlarını bilən sakinləri ilə yaxşı yola getməyə çalışır ki, Hədəfinə gedən yolda heç bir problem ona mane olmasın. Halbuki şəhid ailələri, qazilər küçələrinin dərdat vəziyyətdə olmasından gilelənirlər. Həmçinin başçının qəbuluna düşmək istəyib düşə bilməyən Suraxanı sakinləri, qəbulda iləşən xanımın əziz müəllim tədbirdədir. Əziz müəllim qəbuldadır. Əziz müəllim tədbirdən çıxıb başqa tədbirə girdi. Sizi qəbul edə bilməyəcək kimi hər gün ardıcıl deyilən bu cümlələrindən sözün əsl mənasında bu qəza yığıldıqlarını deyirlər. Sanki bütün gün başçı görüşdədi. Marağlıdır. Vətəndaşları qəbul etməyən başçı kimlərlə gün keçirir? Bütün gün bu görüşlər kiminlədir? Başa bloqerlərin könlünü almağa qarışan Bakı şəhər icra hakimiyyətinə namizəd Əzizov özü də bilmədən rayon sakinlərini özündən narazı salır. Belə getsə daha böyük biznes xəyalları xəyal olaraq qalacaq. Amma yox. Bir icra başçısının ki, iyilik mələyi, onun həm də biznes ortağı ola, onun kürəyi yerə gəlməz yəqin ki Mürəddən yenidən qayıdacağıq və qarşıdakı günlərdə Əzizov və bəzi müavinləri barəsində söz verdiyimiz maraqlı məlumatları daha diqqətinizə çatdıracağıq. Bizi izləməyə davam edin. Bu fotoda gördüyünüz ərazi isə Suraxanı rayonu Hövsan kəsəbəsidir. Növbəti məlumatımızda məqsədli şəkildə kəsilən yaşıl ağacların yerində qanunsuz inşa edilən bu və digər yaş obyektləri barəsində ətraflı məlumat verəcəyik. Səslendirilən ideyalarla bağlı qarşı tərəfin də mövqeyi olarsa, işıqlandırmağa hazırlıq.